Əril Elman Namazoğlunu salamlayırıq və onun sənət dostlarını, müşahidə edən bütün dostları. Sabah. Buyurun. Minnətdarıq gözəl ifə görə, əziz tamaşaçılarımız əminik ki, bax, bu ifanın sədaları altında bizim studiyamızda necə ki, bizim qonaqlarımız, hətta bizim növbəti musiqili qonağımız bir qol gəzdirir. Bəli, qaldırıb rəqs etdir. Üzr istəyirəm. Bəli, inanırıq ki, elə bizi izləyən bütün tamaşaçılar da, bax, bu canlı musiqini dinlədikdən sonra həqiqətən də qol qaldırıb rəqs etdilər. Elə bax, bu xoş ovqatı, xoş əhval ruhiyyəni biz davam etmək istəyirik. Elə həmkarımı da əziz tamaşaçılar qeyd etdiyi kimi bizim digər musiqili qonağımız var ki, biz böyük məmnuniyyətlə onu da səhnəyə dəvət edirik. Respublikanın əməkdar artisti Babək Niftəliyev. Xoş gördük sizi, sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm, minnətdaram bu gözə səhərdə. Mən də Azərbaycan xalqını salamlayıram və dəyərli musiqiçilərimizi salamlayıram. Deyəsən, ürəyinizdən, könlünüzdən keçdi bu canlı ifa, biz tamaşaçılarımıza da qeyd etdik ki... Elman Namazoğlu elə bir ifasıdır ki, həqiqətən o bizim musiqiyə göydən düşmüş bir insan kimi. Həqiqətən bizim musiqiyə böyük xidmətləri olan bir insandır.
bir çox səfərlərdə dövlət tədbirlərində bir yerdə iştirak eləmişik. Həqiqətən o musiqi oynamamaq mümkün deyil. Özümü saxlaya bilmədim. Qol qaldırdım, oynadım. Yaxşı, yəqin ki, qol qaldırıb oynadınız. Ardınca birgə bir ifa da olsa pis də olmaz, deyil mi? İrəliləyən dəqiqələrdə. İndi onu fikirləşə bilərik. İnşallah. Bir balaca nasıl zamanızdır ki, görərik. Və əziz dostlarımız, növbəti ifanı sizdən istəyəcəyik. Buyurun. Buyurun. İfanızı təqdim edin. Nizamini xətayı səhəlak etdirmək
Yer bunu yaxşı düşünmüşdür, əzab etmədədir, əman əman əman. Yarım əman, əman əman, əman əman, ay əman. Təşəkkürümüzü bildiririk gözəlli ifaya görə. Bizim studiyamızda da səhzis doğmuşaçlarımız bu dəqiqələrdə yaxşı küləyə əsir. Bu da ümumi kəsən külək deyil. Və əlbəttə ki, gözəl və canlı ifalar yerləyən dəqiqələrdə də sizə təqdim etmiş olacaq. Sənəçi dostlarımız sizin görüşünüzü dədilər.
Çox gözəl təşəkkürümüzü bildiririk. Minnətdarıq gözəlliyi ifaya görə, əziz dostlar. Əminik ki, bax, bu cür ifalar sizin əhvalınıza da var olmuş. Yaxşı əhvalı daha yaxşı təsir göstərir. İstərsiniz, bir adam oynadamış ritimlərdir. Bəli, dəyərli sənətkarımız Respublikanın əməkdar artisti Cabir Abdullayevi salamlayırıq. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Və sizdən gözəl bir ifa istəyəcəyik bu səhər çağı. Buyurun. Əziz dostum, məndən küstünü incidin, ayrılıb yat kimin çıxdı yerindən. Əziz dostum, məndən küsüb incidin, ayrılıb yat kimin çıxdı yerindən. O gedən yolların otması bindi. Thank you.
Çok söylemişim, çok söylemişim, söyleyirim bir deniz amin. Sen koyla hiç günde bu peymana denen çekerim aman aman. Sen güzel bizden ayak kesen güzel.
Təşəkkürümüzü bildirik minnətdarıq gözəl musiqiyə görə Elman Namazoğlu və onun müşahidə edən digər sənət dostlarına da minnətdarıq ki, bax bu səhər bizimlə bərabər oldular, gözəl bir musiqini təqdim etdilər. Bazar ertəsi gündür, bazar ertəsinin bir səhərin içində yaşadıq. Deyirlər ki, ümumilikdə bax bu cür bazar ertələri bəs ağır gün olur, amma belə fikirləşməyin əziz dostlarımız. Sadəcə yaxşı günlərdən biridir, çünki yaxşı bir başlanğıc etdik. Elə günün sonunda bu cür yekunlaşacaq. Hər şey könlünüzcə olsun, özünüzə yaxşı baxın və sonda gözəl bir ifa olacaq. Buyurun. Kim sevmesen öz yurdunu yan, bu dünyadan naçan öz yurduna bu dünyadan naçan yayar gider, ne elde bir nişan koyar, ne kalben saçar gider, ne kalben sərvətinə qurban olum, dəfilə var dənizində.